Sosial şəbəkələrdə yol hərəkəti qaydalarını pozan və polisdən qaçmağa cəhd göstərən sürücünün görüntüləri yayılıb. Gəncə şəhər baş polis idarəsinin dövlət yol polisi şöbəsinin əməkdaşları İncibati ərazilərində xidmət aparan zaman Vaz markalı avtomobilin yol hərəkəti qaydalarının tələblərini pozduğunu müşahidə edib və avtomobilə saxla işarəsi veriblər. Bu zaman sürücü polisin qanunu tələbinə tabi olmayıb və avtomobil saxlanılan zaman sürücünün spirtli içkinin təsiri altında dükan arxasına əyləşməsi müəyyən olunub və o tibbi müayinədən keçirilmək üçün dəvət olunsa da sürücü bu zaman avtomobili yenidən işə salaraq hadisə yerindən yayınmağa cəhd edib. Bütün bunlara baxmayaraq Dövlət Yol Polisi Şöbəsinin əməkdaşlarının keçirdikləri müvafiq tədbirlər nəticəsində avtomobil saxlanılıb, müvəqqəti duracağı yerləşdirilib. Sürücü barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələri ilə protokol tərtib olunub və baxılması üçün adiyyat üzrə məhkəməyə göndərilib və tezliklə məsələyə hüquqi qiymət veriləcək.